Azərbaycanla Rusiya arasında ixracda yaranan problemlər rəsmi formada müzakirə edilsə də, təəssüf ki, bu məsələ tam həllini tapmayıb. Yalnız seçilmiş bir neçə şirkətin Rusiyaya almaq və pomidor ixracına icazə verilib. Ayçi, indi cəlmə mənim qiymətli liqəti deildi? Yərqin külək təsirlə çevir. Alma bazarında qara yellər əsir, həm qiymətləri tərsinə çevirir, həm də məhsulun bazara gedən yollarını kəsir. Rusiyanın Azərbaycanla alma idxalına qoyduğu qadağa götürülsə də, yalnız bir neçə şirkətə bu icazə verilib. Elə pomidor idxallı ilə bağlı da vəziyyət eynidir. Yalnız Rusiyanın adını açıqladığı şirkətlər pomidor ixrac edə bilər. Qadağanın tətbiqi daxili bazarda məhsul bolluğu yaratdığından qiymətlər bir qədər ucuzlaşıb. Əvvəl alırdıq 2 manatlıq qəpiyi, indi 1 manat 70 qəpik. Məhsul rayonlardan gəlir açma ağzı bu zonalardan yox almalar qusar subskeptən yuxarıda müxtəlif qiymətləri var. Aqrar sahə üzrə ekspert Məddət Qurbanov Rusiyanın meyvələrdə qurdun olması ilə bağlı iddialarını bəhanə hesab eləyir. Mütəxəssis bildirir ki, ixrac edilən məhsullar əla növ olduğundan orada hər hansı bir qurdun olma ehtimalı yoxdur. Yalnız gedən meyvələrin əksəriyyətində, yəni 99%-ində meyvə təmiz yığılır, əla növ meyvə gedir. Buna görə də bu kəpənəyin, yəni bu karantin obyektinin almadığı olma ehtimalı sıfırdır. Sadəcə burada siyasi motivlər əsaslandırılıb, bu ölkəni məsələn bu buqur kəzəyəcəyin bağındə eliyərək meyvə ixracının qarşısını almaq üçün bir məsələdir. Qadağanın davam etməsi bağban üçün meyvəni saxlamaqda da çətinlik yaradır. Belə ki, anbarlarda meyvənin saxlanması üçün 1 tonuna 40 manat əlavə pul ödəməli olurlar. Məşhur mahnıda deyildiyi kimi, almana atdım, xarala qaldı sarala sarala və ya quba alması anbarlarda çürüyür. Alman! Qaldı, sana ala qaldı səralar səralahi hey. Cəfər Talib Əmin Vaqifoğlu Aysu Sənanqızı Space Bu